Salam, məhsəl tələbələr. 28 may tarixində Massino 1 tədris mərkəzində keçirilmiş müsahibə təh. <laughs> İnformatika fənnisə sualların izahına baxırıq bu günləri sizlə. Demək 26-cı sualdan başlayırıq. Windows 10 proqram əməliyyat sistemləri, yəni ki Windows 10 dərsinə aiddir. Aşağıdakı əməliyyatlar arçığının yerini itirməsi nəticəsində File Explorer proqram pəncerasında yaradılan qovluqlar strukturu hansıdır? Deməli burada arçılıq verilir. Bu arçılığa övün olan variantı seçəcəyik. A1 qovluğunu yaradın. A1 qovluğunu ə, daha sonra A2 qovluğunu yaradın. Deməli bunlar ikisi də ayrı-ayrı tip qovluqlardır. Ayrı-ayrı qovluqlar olduğuna görə bunlar eyni səviyyə olan qovluqlardır. Yəni bir-birin kürsünə değillər. Eyni səviyyəli olmağını biz hardan biləcəyik? İstiqamətləri, yəni də paralel şəkildə olmalıdır bunlar. Yəni ki eyni səviyyəyənlər eyni e, bədiy paraleldir dolurlar. A1 qovluğunu açın. Açıldı. B1 qovluğunu yaradın və B2 qovluğunu yaradın. Demək ki, B1 və B2 A1-in içərisində olacaq. Mən bunu A1-in içərisində olduğunu o hardan biləcəm? O həmin o B1 və B2 qovluqlar aracı şəkildə A1-in içərisində sağa sürüşmüş formada olacaq. Çünki içərisində onda elə olur. Yəni biz bunu e, bir qovluq pəncərəsinin içərisində də görə bilərik. Məsəl üçün deyək ki, burada Ə burda bu qolluğa baxaq. Mən bunun üzərində bu işarəni vuran da bunun keş qolluğun içərisində olduğunu görürəm. Harda bilirəm? Çünki bax bu bunun içərisində yazılıb. Sağa tərəf sürüşmüş formada yazılıb. Yə yəni, ona görə də əgər onun içərisindəsə sağa tərəf sürüşmüş formada olacaq. Deməli buna uyğun olaraq B1 və B2 A1-in içərisində olmalıdır. İndi variantlarımızı mühakimə edirik. Baxırıq burada A1 qolluğu var içərisində B1, B2 var və A1-dən eyni səviyyədə olan A2 qolluğu var. Deməli, tamamilə bizim elə bu dediyimiz struktura uyğun olan variant A bəndidir. 27-ci sual proqram təminatına aiddir. Microsoft Office demək, Microsoft Office paketinin proqramlarına görə uyğunluğu müəyyənin. Mürəkkəb informasiyanın vizuallaşdırılması, tədqiqi və yayımı funksiyalarını yerinə yetirir. Bu Microsoft Visio proqramıdır. Yəni 1-ə B uyğundur. Dəyişikliklər tarixini nəzarət etməyə, silinmiş informasiyanı bərpa etməyə imkan verir. Bu SharePoint proqramıdır. 2-ci layihələrin fərdi planlaşdırılması və idarə olunması sistemidir. Bu da MS Project proqramıdır, yəni A. Yəni demək bu A bəndinə uyğundur. 1-ə B, 2-ci 3A. Exenej görür elektron cədvəldən yaradılması və onlar özünə riyazi hesablamalar həyata keçirir. Access isə verilənlər bazasının yaradılması və verilənlər bazasını idarə etdirməsi üçün istifadə edilən bir proqram təminatıdır. 1-ci bölməyə aid olan bir sualdır. obyektivlik, qiymətlilik və tamlıq xassələrinə uyğun olan tərifləri biz burada qeyd etməliyik. Obyektiv ötməkdir ki, subyektiv fikirlərdən aslı olmasın. Yəni heç kəsin fikir və mühakimələrindən aslı olmasın. Buna uyğun variant C bəndindədir. Qiymətli nə deməkdir? İnformasiyan faydalı olmasıdır, amma həmin anda, həmin məsələnin həllində ə, faydalı olmasıdır. Yəni burada E bəndində hər hansı məsələnin həllində faydalı rol oynaması informasian faydalılıq xassəsinə aiddir. Amma həmin anda problemi həll etməli lazım olması bu onun qiymətli xassəsindən xəbər verir tamlıq nə deməkdir? Tamlıq o deməkdir ki, yəni qarşı tərəfə qərar qabiliyyət verməyin kifayət edə biləcək dərəcədə məlumat orada formalaşmalıdır. Yəni bizim beynimizə bir sual yaranmamalıdır ki, məsələn, deyək ki, mən deyirəm ki, saat 9-da onlayn formada informasiya dərsimiz olacaq deyirəm. Şagirdlərə deyirəm, yetərə bilərlər deyirəm. Bu zaman bu informasiya tam sayılır ki tələbənin və şagirdin beynində fərqləşə bilər ki, saat 9-amalı səhər, 9-un axşam 9-u. Düzdür mə? Yəni mən ona qərar qəbilət verməyi kifayət edə biləcək dərəcədə informasiyanı tam şəkildə vermədim. Yəni bu zaman tamlıq xassəsi pozulur. İndi variant olaraq baxıram ki, informasiyanı qərar qəbul etmək şükün kifayət qədər olmaması, yenə yəni 3-də A bəndini biz götürürük. 1C, 2D, 3A. Yəni D bəndi olacaq. 29-cu suala baxırıq. Deməli, 3-cü nəslə kompüterlərin xarakteristik funksiyaları hansılardır? İnformasiyanın saxlanması üçün maqnit lentlərdən istifadə. Bu 2-ci nəslə də mümkün olmuşdu. Əməliyyat sistemi, klaviatura və monitordan ilk dəfə istifadə. Bu 3-cü nəslə idi. Əməli yaddaşın inteqrall sxemlərdə qurulması bu 4-cü nəslə aiddir. Çoxproqram rejimi tətbiq edilməsi burada 3-cü nəsildə olur. İpilik maşın kodlarından alqoritmik dillərə keçiş 2-ci nəsildədir. Modul prinsipi yenə 3-cü nəsildədir. Deməli 2 4 6, yəni E bəndində 3-cü nəsildən xarakteristik funksiyaları qeyd olun. 30-cu sualla baxırıq. File Explorer proqramının hansı tablar vasitəsilə obyekti gizlətmək mümkün deyil? Burada Home tabının içərisində kontabunun içərisində properties əmri var ki, biz buradan hidden atributunu verə bilərik, yəni gizlədə bilərik. Ona görə də ə, variantımızda 1 və 2 olan variantlarımızı silirik. Qaldı 3 ya da 3 4. 4-ün içərisində də, büyunun içərisində yenə ə, gizlətmək üçün olan bu ə, hide select items əmri var. Ona görə də ə, burada 4-də getirsə yalnız şəhər əmri qalır, 3-cü qalır. Ş tapı vasitəsi ilə də biz ə, elə bir əmr icra edə bilmirik, yəni həqiqətən də burada izlətmək elə bir əmrimiz yoxdur. Demək, variant oldu D bəndi. Aha. Aşağıdakı alqoritm nəyi hesablayır? Biz ə, bu modulyasiyalı alqoritmlərdə bilirik ki, əgər misal üçün yazıram ki, n-ə bir 2 verirəm. Bu zaman bu nə olacaq? 2 və 2 + 9 11-ə qədər artıcıl şəkildə yə qiymətlər veriləcək. Yəni 2 3 4 5 6 7 8 9 10 11. Saysaq 1 2 3 4 5 6 7 8 9 10. Yəni bir 10 dənə bir artıcıl bir ədəddən söhbət gedir və bunlar hər dəfə toplanır arçıl ilk arçıl 10 ədəd deyə bilmirəm çünki bu nə istənilən bir qiymət verilə bilər məsələn 5 verər 5-dən sonraki 10 dənə 7 verər 7-dən sonraki 10 dənə arçıl olduğunu bilirəm amma neçindən başladığını bilmirəm o zaman deyirəm ki ixtiyari arçıl 10 ədədin toplanmasıdır bunu da variant olaraq baxaq ixtiyari arçıl 10 ədədin toplanması yəni cəminin hesablanması variant burda e bəndində olacaq aydın də tam silək Yanlış fikri seçin. Obyektiv control düyməsi vasitəsilə sürükləməklə surətini yaratmaq olar. Ümumiyyətlə buna bağlı məlumat verək ki, control düyməsi ilə sürükləyəndə kopyalama əməliyyatı icra olunur. Iı, shift düyməsini sürükləndə isə cut, yəni move əməliyyatı icra olur. Amma bunların heç birində mübadilə bufferi istifadə olunmur. Ümumiyyətlə drag and drop texnologiyalarında sürüşmə ilə bağlı olan əməliyyatlarda heç birində mübadilə bufferi istifadə olunmur. Kontrolla surət yaradılır, yəni copy, bu düzdür. Shift-lə yer dəyişir, bu da düzdür. Amma Shift düyməsi vasitəsilə sürüşləməklə mübadilə bufferi vasitəsilə yerini dəyişmək olar, bu artıq yanlış variantdır. Aydındı mı? Win V düymələri, Win V. E, burada gördüyünüz kimi clip board açdı. Control Shift Escape düyməsi vasitəsilə də Task Manager çağırmaq olar. Bu da doğru variantdır. Control Shift Escape ilə Task Manager çağırmaq mümkündür. Yəni C bəndi yanlışdır. Sistem şin standartlarına aiddir. Burda ISA sistem şin adlanır. Bu variant bütün terminlərə aiddir. Variantımız C bəndidir. Token Ring ə lokal şəbəkəsində hansı topologiyadan istifadə edilir? Bu lokal şəbəkə texnologiyasıdır. Lokal şəbəkə texnologiyalarından məsələn Ethernet şin topologiyasını istifadə eləyir və ya Arnet ulduz topologiyasını istifadə eləyir. Token Ringin ring indən də yaddaza saxlaya bilərsiniz ki, ring üzüktür, yəni halqa, halqa var kimi düşünə bilərsiniz. Burdan da 34C bəndi olacaq. MS Access 2019-da aşağıda göstəriləcəyi kimi məhsullar cədvəli verilmişdir. Bu cədvəl əsasən aşağı kimi məhsula korrispond olan variantlardan hansına uyğundur. Deməli bizə lazımdır ki, məhsulun kodu 104-dən böyük, malın qiyməti 1000-dən kiçik. Bəs bunlar arasındakı hansı əməliyyat olacaq? Bunun üçün bir Access proqramına daxıla. Burada məhsullar pori var və bunun ay buradan design view görünüş rejiminə keçək. Burada sual necə idi? Malın kodu 104-dən böyük. Bura yazıb malın kodu 104-dən böyük. 104. Sonra nə var idi? Malın qiyməti 1000-dən kiçik. Amma baxın, burada 104-ü kriteriya tərəfdə yazın. Kiçik timini o tərəfdə yazın. Mən də yazıram malın qiyməti kiçik timin or tərəfində. İndi mən bunu SQL-ə keçsəm, nə görəcəm SQL-ə keçsəm? SQL dilinə keçəndə görürəm ki, burada or və ya olar arasında kəmayət. Ümumiyyətlə bir qayda or yadda saxlayın ki, əgər hamsi eyni sətrdədirsə, ya kriteriyada ya da orada eyni sətrdədirsə, aralarındakı əməliyyat and, fərqli sətrlərdədirsə, o zaman aralarındakı or əməliyyat or əməliyyatı olacaq. Ona görə mənim bu sorğu malın kodu böyük 104 or malın qiyməti kiçik 100 olacaq. Bu da elə A bəndinə uyğundur. Bahah 36 nömrəli suala D3 panasına belə bir düstur yazılıb və deyək ki, bu aşağıdakı xanalardan hansından köçürülə bilməz. Bir bir variantlarımıza baxaq. D3-dən demək mən gedirəm C2-yə. A bəndinə baxıram da A bənd üç. D-dən C-yə gedəndə hərf olaraq bir hərfi azalır. Düzdür. Rəqəm olaraq da bir rəqəm azalır hərf deyəndə sütunu, rəqəm deyəndə isə sətir nəzər tuturam. Gəlin bu düstura bunu tətbiq edək. Yəni bu düsturu da bir hərf, bir rəqəm azaldaq. Dollar A, dollar birə bir şey elə bilmər. Yəni o çünki mütləq qulvandı. A2-nin A-sını bir hərf azalsam nə olacaq? Varm elə bir hərf? Yəni A sütunundan solda bir hərf varmı? Yoxdur. Elə bir hərf olmadığına görə bu #REF xətasını verəcək. Yəni istinad xətası verəcək. Yəni bu xanayı köçür. Demək ki, C2-yə gedə bilmir. A bəndi bu varianta gedə bilmir. Məsələn bir B bənd elə belə yoxlayaq. D3-dən D2-yə getmək üçün D-dən D gedəndə hərf dəyişmir, bir dənə rəqəm azalır. Burada yenə A1 dəyişmir. A2-nə B2-nin rəqəmləri azaldanda olacaq A1 B1. Demək problem yoxdur, gedə bilər. Yəni burada nəyi yadda saxlayırsınız ki? A sütunundan sola gələ bilməz. 1-ci sətirdən də yuxarıya gedə bilməz. Aytdım da, bu formada bu tip misalları da həll eləyəcəksiniz. Aşağıdakı kəmirlərdən hansı Insert tabına aid deyil Word-də? Deməli, bu fontun iç, çərçivəsində olan Clear Formatting əmridir. Yəni Home-dadır bu. Home-un -in içərisindədir. Insert Shortcut bu da References-in içərisindədir. Linkin əlavə edilməsi, SmartArt-ın və Equation əlavə edilməsi 2, 3, 5 tabına aid. A dəyil istiyir, Dl istirsə 1 4 götürür. Yəni C bəndi götürürük. Davam eləyək. Bu 7-ci nömrə sual idi. Ah, burada biraz çətir çarpanı. Yoxdur. Dürgün yanaşdıqdur, belə qodası idi. Əhm, deməli burada ə, biz nəyə baxırıq? Deməli baxırıq ki, bu 2-dən qalxıb 10-a. Mənim cədvəlimdə 2 10 hardadır? Burdadır, bir də burdadır. Və sabitlik var. Sabitlik varsa yenə oldu. Budu da 10 burdadır və 12-yə qalxır. 12-yə qalxıbsa demək budur. Əgər 1-ə düşsəydi bu aşağı düşərdi. Bax bu formada bu düşərdi aşağı. Amma elə bir şey yoxdur, qalxım var. Deməli mən bu diaqram qurmaq üçün hansı xənalardan istifadə etmişəm? A2, A3, A4 və A6. A2, A3, A4 və A6. Yəni C xəllərindən istifadə edirəm. Üzr istəyirəm, A2 yox, A1. Hmm. Bu 2-yə görə A2 dedim, A1. A1, səhv ol. A1. A1, A3, A4A6, yəni B bənd. Gəldik 39-cu suala. Aşağıdakı hansı sosial şəbəkədir? E, Twitter, yəni hər kəsin bildiyi Twitter sosial şəbəkədir. Kursda qeyd edildiyi kimi abzasın sonunda olduğu halda bu formada siyahı almaq üçün hansı düymələr basılmalıdır? Yəni ardıcıl şəkildə. Məsəl üçün elə burada Şə şey yaşadım. Çox bucaq olsa. Burada home-dan edacam. Burada Home'da belə bir siyahılar yaratmaq üçün bizim düyməmiz var idi. Məsələn, yazıram ki, kompüter enter vururam, bir dənə tab vururam. Bu formatı iç iç-içə siyahılar yarada bilirəm. Aydındır? Enter sonra Tab düymələri vurulmalıdır. Orda variant ona görə də Enter daha sonra Tab düyməsi olmalıdır. Yəni 40-cı sualın cavabı olacaq D bənd. D bəndi. Slayda nəyi yerləşdirmək olmaz? Ümumiyyətlə slayda ancaq footer əlavə etmək olur. Header əlavə etmək olmaz. Biz bunu header footer əlavə etmək etsək də görərik. Burada göründüyü yazılır footer header üçün yer yoxdur, gördünüz kimi. Amma no handotsa isə həm header, həm footer ilə əlaqəti var. Amma slayda yalnız footer ilə əlaqəti olur. Yəni header əlaqə etmək olmaz. Davam peşəndir. Ə, vendor bazasına aid olan bir suala baxaq. Cədvəlin arxadan başlayaq. Cədvəldə sətirlər ardıcıl istənilən qaydada ola bilər. Doğrudur, çünki biz buna zətn sorğu verəndə ya da filter tətbiq eləndə istər sistemiz arcıqlar tozla bilir. Yəni bu normaldır. Daha sonra cədvəlin bütün sətirləri eyni struktura malik olmalıdır. Ə, doğrudur. Cədvəlin bütün sətirlər eyni struktura malik olmalıdır, amma sütunlar aid olmaya bilər, yəni malik olmaya bilər. Çünki mən bir də number verəm, bir də text verəm, yəni müxtəlif strukturlar ola bilər. Cədvəldə ən qiymətli əsas açara malik bir neçə sətir ola bilməz. Bəli, açırsa hə ə olduğuna görə o sahədə sətirlər təkrarlana bilməz. Cədvəldə təkrarlanan adla sütunlar ola bilməz. Nə sətir, nə də sütun təkrarlana bilməz, düzdür? Cədvəlin bütün sütunlar eyni struktura malik olmalıdır və artıq dediyim kimi sətirlər olmalıdır, amma sütunlar olmaya bilər. Yəni elə məcburət yoxdur. Yəni ki, olmamaldı zətfən. Yəni 42-də A bəndidir. Aşağıdakı görünüş rejimlərindən hansında xətt keçiş aktivləşdirmək mümkündür? Bunun üçün bir Excel proqramına gərirəm. Burda rule hissəsi deaktivdir gördünüz kimi, amma m Page Layouta keçid eləyəndə rule-lərin aktivləşdiyini görürəm. Yəni Page Layout rejimə keçid eləyəndə bizim xətt keçişimiz Excel proqramında, yəni Excel-dən söhbət gedir, Excel-də aktivləşəcək. 44 nömrəli sual, aşağıdakı pəncərənin hansı lent başlıqları vasitəsilə açmaq mümkündür? Cross reference-səpkədir və cross reference çarpaq istinadların yaradılmasıdır. Bunu biz həm insert-dən, ki, burdan da görə bilərik, eyni şeydir gördünüz kimi, həm insert-dən biz bunu yarada bilərik, həm də ə, reference-dən burdan da cross reference yaratmaq olar. Yəni bizdən tabların soruşur, gedək yanına. Dəyər. Aha. 44 nömrəli sualda cavabımız olacaq insert və reference, yəni 2 və 4. 2 və 2 və 4. Yəni B bəndə olacaq. Cədvəlin sətir və sütununu silmək, yeni sətir əlavə etmək, sütun əlavə etmək üçün hansı taba müraciət etmək lazımdır? Microsoft Word proqramına gedirik. Əgər Word proqramına gedirsə, mən bilirəm ki, cədvəllə işləyəndə onun 2 dən tabı var ya dizayn tabıdır ya da layet tabıdır. İndi ə, əslində biz buradan bir cədvəl də əlavə edə bilərik, və belə də baxa bilərik. Cədvəl əlavəni ikidən tab açılır, dizaynla layet. Dizayn bunun ə, bir növ borduru, içərisin rənglənməsi, dizayn verir yəni. Layetin içərisin yerdə dal əməkləri biz icra edirik, yəni sətər əlavə elə, sil, daha sonra burada birləşdir, xanalara böl tablı böl, ölçülər təyin elə bunlar hamsı L ölçü içərisində olur. Yəni bu kantitatif tap olan L tapı vasitəsilə həyata keçirilə bilər. Yəni variant E bərabərdir 45 nömrəli sualda. Aha. Gedək açıq tipli suallarımıza keçək artıq. Açıq tipli suallara baxaq. Sadalanan usullardan hansı icra edilərsə cari təqdimatdakı slaydların sayı dəyişməz. Yəni ə, mən elə bir variant axtarmalıyam ki, bunu vasitəsilə new slide əmri bir növ icra olunmasın və ya bir slayt nəlavə nə edilməsə. Ə, mövcud təqdimat fayllarının seçilmiş slaytlarını cari təqdimata əlavə etmək. Bu nə deməkdir? Bu PowerPoint proqramında belə bir əmr var idi. Bu Home-da da, da Insert-də də var, new slide alt əmrində, reuse slides. Yəni bu nə iş görür? olan bir PowerPoint, olan bir bir PowerPoint faylını, məsələn, hər hansı birini, ə, içindəki slaytları sən slayda daxil edə bilərsən. O zaman ordakı slaytlar da gəlir, sənin bu təqdimatın içərisinə girir. Üstərsiz də biz bu zaman bizim slaytlarımızın sayı dəyişir, düzdürmü? Yəni bu dəyiş, bu deyil, yəni variant, fayl menyusundan new əmrini icra etmək. Fayldan biz new etsək, burdan new etsəy, yeni bir təqdimat yaradarıq. Yəni o başqa bir təqdimat olar. Mənim bu təqdimatıma təsir olmaz, yəni slaydın sayına. Demə variantından biri budur. Seçilmiş slaydı dublikatını yaratmaq, bir də ki dublikatını yaratsaq özündən birini də yaratacağıq. Yəni bu o deməkdir ki, artıq yenisi yaranır. Ctrl N bu da bu da new əmridir elə. Yeni təqdimat yaratmaqdır. Bu da təqdimat yaradır. Mənim slaydıma daxil yoxdur. Home lent tabından new slide desəm, təqdimatımın içini bir slayd əlavə edəcək. Yə yəni, bu deyil, bu da deyil. Ctrl M yenə yəni, bu da new slide əmri olduğuna görə bu da deyil. Demə, mənə əgər slaydların sayı dəyişmə vən istəyirsə, bu zaman təqdimat ayrıca qrafda yar, başqa bir təqdimat yaranacaq. Yəni variant 2 və 4 olacaq 46 nömrəli sualda. Gedək 47 nömrəli sualımıza baxaq. Sum above nəyi görür? Above kursor hardadsa, kursor hardadsa, ondan yuxarıda olanların cəmini hesablayır. Yəni 1 2 3 +214 +120. Bunları toplasaq olur 7 3 4. Yəni 437 olacaq. 437 olacaq. Biz bu əmri hardan bəs aktivləşdirərik? Cədvəl əlavə edəndən sonra bu əmri biz görə bilərik. Məsələn, cədvəl əlavə edəndə qoyumu cədvəl kimi əlavə edeyim. Göstərəm sizə. Və bu cədvəl əlavə etmişəm elə. Aha. Burda layout tab var. LaTeX-də vinç nə formula var? Dey, burdan. Burdan biz düsturlarımızı falan əlavə edib işdə də bilərik. Aytdım da. Yəni ki, burdakı LaTeX-dəki formuladan istifadə edilir. Burdakı cədvəli silək. Bilirik ki, cədvəli silmək üçün backspace düyməsini istifadə etmək lazımdır. Ədədini belə bir 16lıq dədəd verib, bu ədədi ikilik say sisteminə çevirdikdə ə sıfırların və birlərin sayı istir və bunlar bir-birindən nə qədər çoxdur. Ümumiyyətlə hansı ədədin qüvətlər şəklinə verilibsə, həmin sayı sistemə bir dəfəli keçiritmək olar. Hansı qüvətlər varsa əmsalı, yoxsa sıfır yazırıq. İndi gəlin 16-nı 3-cü qüvvətlə doğru gedək. 16 üst 3 varmı? Var. Yazıram 9. 16 üst 3-dən sonra 2 gəlməlidir. Varmı? Var. Əmsal nədir? 2. 2-dən sonra 1 gəlməlidir. Varmı? Yoxdur. O zaman sıfır yazıram. Demək ki, o əmsalı 0-dır. Yoxdur. Sura 16 üstü 1 qeyd etdik. 16 üstü 1-dən sonra 16 sıfır gəlməlidir. Varmı? Var. Ən sadə 1. Demə mən bu ədədim 16-lıqda 9201-i ifadə edir. İndi mən bu 9201-i 8421 qaydasına ikiliyə çevirirəm. Demə 8421, 8421, 8421, 8421. 9 bunlardan hansının cəmidir 8 ilə 1. 8 ilə 1-in altına 1 yazıram, davamını sıfır. 2 bir dənə 2-nin cəmidir. Yəni qalanlarla 0 yazıram. 0, sıfır, hamısı sıfırdır. 4 dənə sıfır. 1 də 0001 olacaq. Burda sıfırların sayı, birlərin sayı ilə nə qədər çoxdur deyirsə, sıfırların sayım 1 2 3 4 5 6 7 8 9 10 11 12. 12 dənə sıfırım var. 1 2 3 4. 12 dənə sıfırım var. E, deməli 4 dənədə 1-im var sıfırların sayı birlərin sayının içə nə qədər çoxdur. Yəni 8 vahid çoxdur. Nə qədər deyir? Dəfə demir. Dəfədirsə 3 götürürəm. Nə qədər dediyinə görə mən 12-dən 4-ü çıxıram, elədir 8. 49 nömrəli suala baxaq. Burada həcmlərin artan ardıcıllıqda düzəyin. Arcıq düzəcəyimizə görə mən eyni bir ölçü vahidinə gətirəcəm. Burdan yazıram. Deməli 1024 rusu 1024 nöqtəli. Yəni 210 ^ 20. Və düsturu birincidəyəm. V bərabərdir piksellərin sayını vurmalıyam bir piksel həcminə. 1020 ^ 1024, 1024 nöqtəlidsə, demək mənim e, e, S-im olub 2 ^ 20. E, ağ qara deyirsə, burada iki rəngdən söfət gedir. İki rəngdirsə, bu 2 ^ 1 demək. Yəni mən bunu 1 bitə vururam. Bu deyilir 2 ^ 20 bit. 2-ci sual, 2-ci bəndə baxıram. 64 nöktəli CMK təsvir. 64 nöktəli isə V bərabərdir. Fix saniyə yerini yazıram 2 üstü 6. CMK dediyinə görə 4 baytdır. 4 bayt yazmayım. Qoy bunu bitə çevirim yazımda. 32 bit deməkdir. Bu, bunu 2 üstü 5 kimi yazıram ona görə 32 2 üstü 5-dir. Bu da 2 üstü 11 bit edir. 3-cüyə baxaq. 512 * 128 rənglidir. Burada diqqətli olun, çünki rəngidir. Yəni 2 üstü 9 * 2 üstü 7 piksel sayı deyil, rəngdir. Ona görə mən bunu başında kim götürəm? 16 bit. V = 32. 2 üstü 5 * 16 bit. Yəni 2 üstü 4 bit. Bu deyir 2 üstü 9 bit. 4-cüdə isə 2 üstü bu da artıq bu nöqtələrin sayı 2 üstü 7, 2 üstü 6 elə 2 üstü 13 tərkəb palitral təsvir 256 rəng deməkdir. Yəni 256 2 üstü 8 olduğuna görə 8 bit. O da 2 üstü 16 bit eləyir. Deməli ə, bizdən bunu artan sıra ilə düzməyimizi istəyir, kiçikdən böyüyə doğru. O zaman birinci 2 üstü 9 gəlir, yəni 3. Sonra 2 44, sonra, sonra 1. Yəni 3 2 4 1 olacaq. Variantımız. Artıq sırayla düzdüyümüzə görə. 50-ci sual və sonuncu sual. Deməli, elektron hökumətin komponentlərindən aşağısına uyğunluğu təyin edin. Hökumət vətəndaş. Government to citizen. T2C, yəni government to citizen, yəni G O yə, yə geldi bura düşdü. Yəni Y-ni bura yazdıq. Yəni yenidən yazdım. Nəisə. Ə 1-ə Y, hökumət biznes, government to business, yəni 2-yə B olacaq. 3-ə də government to government, yəni hökumət to hökumət, hük hökumət hökumət, yəni bu da 3-ə də A olacaq. 1-ə Y, 2-B, 3-A. Bu qədər. Ə dinlədiyiniz üçün təşəkkür edirəm. Nə suallarınız olarsa, aşağıda şərh bölməsində qeyd edəyəsiz. Təşəkkürlər.